8 mart Beynəlxalq Qadınlar Gününü qeyd etmək üçün Şahdağda yerləşən Peak Palace Autograph Collection otelinə gəldik. Presidential Suite otağımıza xoş gəlmisiniz. Gəlin sizi otağımızla tanış edək. Rayyan, kamera elə. Salam dünə, salam. Suitimiz 450 kvadrat metrdir. İndi isə Rayyanın ən sevdiyi multiki qoşuram ki, sizə rahat video çəkə bilim. İlk olaraq belə geniş və zövqlü qonaq otağı, rahat divanlar, böyük istirahət zonası var. Bura əsas yataq otağıdır. King bed çarpayısı var. Otağın içində rahat divan, böyük güzgü, geniş balkonundan Şahdağ dağlarına möhtəşəm mənzərə açılır. Keçirik qarderob hissəsinə. Əşyalarınızı səliqəli şəkildə qarderoba yerləşdirə bilərsiniz, rahatlıqla istifadə edə bilərsiniz. Bura isə vanna otağıdır. Burada iki əl yuyan, ortada böyük vannası, kənar hissədə isə ayrıca şüşəli tualet və duş kabini yerləşir. Ən maraqlı otaqlarımızdan idman zalına daxil oluruq. Səhər idmanınızı edərkən eyni zamanda pəncərədən açılan möhtəşəm dağ mənzərəsinin də dadını çıxarmaq mümkündür. Suitin özünə məxsus sauna otağı var. Aktiv və dolu bir gündən sonra burada dincələrək günün yorğunluğunu atmaq və tam rahatlığın dadını çıxarmaq mümkündür. Son olaraq isə bu otaq ikinci yataq otağıdır. Əsas yataq otağından bir qədər kiçikdir, amma eyni dərəcədə rahat və komfortludur. Burada həm şahmat oynaya, həm də kitab rəfindən bir kitab götürüb oxuya bilərsiniz. Bu oteldə hər detal düşünülüb. Rahat və lüks bir mühit sizi gözləyir.